I'm how are you? Yaxşısan, I'm fine, thank you. What's your name? Sənin adı nədir? Let's be friends, gəlin dost olaq. Let's learn together, gəlin birlikdə öyrənək. Sun, güneş parlayır. Time to play, oynamaq vaxtıdır. Can you see the tree? Ağacı görürsən mi? It's so green, yaşıldır, bax gör. Let's learn together, gəlin birlikdə öyrənək. A book, mənim kitabım var. Let's read together, gəlin birlikdə oxuyaq. What color is it? Rəngi nədir? It's blue, mavi, let's learn more. Let's learn together, gəlin birlikdə öyrənək. Words in English, words in Azərbaycanı. We learn some words, biz bəzi sözləri öyrəndik. Keep practicing, davam et.